Gündem Xəbərlər kanalına hoş gəlmisiniz. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri belə videolara şikayət ata bilməsin. Hər kəs yorumlara Qarabağ Azərbaycandır yazsın. Şərqi Zəngəzur İqtisadi rayonunda bir saylı bərpa, tikinti və idarəetmə xidməti publik hüquqi şəxsin yaradılması və fəaliyyətinin təmin edilməsi haqqındadır. Azərbaycan Respublikası Prezidentinin 2022-ci il 21 iyul tarixli fərmanında dəyişiklik edilib. Konkret az xəbər verir ki, bununla bağlı Prezident İlham Əliyev müvafiq fərman imzalayıb. Qərara əsasən bundan sonra hüquqi şəxs Zəngilan rayonu ilə yanaşı, Qubadlı və Cəbrayılda da əhalinin qayıdışı ilə əlaqədar çox mənzilli binaların və fərdi yaşayış evlərinin tikintisinin təşkil edilib. Belə qaydada tikilmiş çox mənzilli binaların idarə edilməsi, habelə müvafiq ərazidə abadlaşdırma, yaşıllaşdırma və mənzil kommunal təsərrüfatı sahələrində fəaliyyət göstərəcək. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.